Təzə ildən həyətimizdə təzə adamlar peyda olub. Kimdir o? Mış. Mış? Yox. Allah Mustafa qaqa da. Mustafa ba. Mus almışsın. Buna bak. Peki mənə də kömək eləyəsən. Ölübü də al, ver ölübü. Kes sıkın düşməndədir. Bu dəqiqə bostandayım, bağda özüm dirim açmışam, ağaca yığıram. Ay Mustafa! Gəl valla! Gəl Ramin Nəriman! Sən neçə ildir bu sənətdəsən, canını qoymuşsan, rəddimisən, qardaşım. Sən bilərsən, Mavranda torpağın sopu neçədir? Sevimli qəhrəmanların səs köylü, məzəli həyatına baxın və ürəkdən gülün. Sabah saat 22-də ATV-də.